Avropa parlamenti 2035-ci ildən etibarən Avropa İttifaqı ərazisində benzin və dizel yanacağı ilə işləyən avtomobillərin satışını qadağan edən təklifi təsdiqləyib. Həmin ildən satışa çıxarılacaq bütün yeni avtomobillər ekoloji tələblərə tam cavab verməlidir. Xəzər xəbərin məlumatına görə, Ekologiya və Təbii Sərvətlər Nazirliyindən də bildirilib ki, hazırda ölkəmizdə nəqliyyat vasitələrinin atmosferə vurduğu zərərin azaldılması istiqamətində işlər aparılır. Bu tədbirlər isə əsasən təşviq edici xarakter daşıyır. Ekologiya və Təbiət Sərvətlər Nazirinin məsləhiri Rasim Səddərzadə deyib ki, burada əsas məqsəd hibrid və e e elektromobillərə keçidi sürətləndirməkdir. Köhnə avtomobillərin istismardan çıxarılması üçün isə digər işlər görülür. Nəqliyyat məsələləri üzrə ekspert Yasin Mustafaevin fikincə, Avropa parlamentinin qərarı Azərbaycanın avtomobil bazarında da təsirsiz ötməyəcək. Ancaq hazırda bu məsələ yerli bazarda hər hansı məhdudiyyət yaratmış. Ekspert deyib ki, Elektromobillərin vergi və gömrük rüsumlarından azad edilməsi ölkəmizdə onların sayının artmasına şərait yaradıb. Ancaq belə nəqliyyat vasitələrinin istehsalı az olduğuna görə qiymətləri kifayət qədər yüksəkdir. Ekspert hesab edir ki, Azərbaycanda da 2035-2040-cı illərə qədər elektromobillərə keçid təyinatlaşdırmaq mümkündür.